sektorda işləməyib, heç bir əlaqəsi yoxdur. Bunu biz son mətbuat çıxışlarında görürük ki, şəkər zavodunda işləyən adam gətirib təhsil aldı, işə düzəldib. 1,45 dəqiqə dərsin bölgüsünü bilməyən adam, mən özüm şahid olmuşam ki, cavan bir 23 yaşlı qız gəlib məktubuma cavab verib, deyir ki, 45 dəqiqə dərsi necə bölürsən sən? Hörmətli qonaq. Xahiş edirəm bu... Mən sizə Azərbaycan reallığı ilə cavab vermək istəyirəm, üzr istəyirəm spikerlərdən, öz həyat təcrübəmdən çıxış edərək bunu deyəcəm. Yox, siz cavab verməyin. Mən sualı 3-cü təlimçi xanıma verim, sizə yox. Bəli, mən elə onun inancını olaraq, baxın, onun inanc gücü idi ki, kainat ona o şansı yaratdı. Onun inanc gücü idi ki, bütün evren, bütün galaktika onun üçün çalışıp ona o şansı yarattı. Mən özü filoloqam, bu sözlərdən də qatıq yaxşısını bəlağətli cümlələr işlədə bilərəm. Mən 3-cü xanıma alt şuur qatında necə yaza bilər o dediyim nümunə.